Paytaxtın Nərimanov rayonu ərazisində gecə saatlarında baba və 2 yaşlı nəvəsi küçədə qalıb. Bu barədə Uşaqlar Birliyinin sədri Kəmali Ağazadə sosial şəbəkə hesabında məlumat yayıb. Uşağın anasının narkotik alüdəçisi olduğu ehtimal edilir. Babanın Kürdəmir məktəblərinin birində vaxtilə direktor vəzifəsində çalışdığı bildirilir. Bakının Sabunçu rayonunda kirayədə yaşadığı evdən çıxarılan ailənin hazırki ünvanı bəlli deyil. Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsindən bildirilib ki, məsələ nəzarətə götürülüb və ailənin axtarışına başlanılıb. Onlar tapıldıqdan sonra sağlamlıq vəziyyətləri qiymətləndiriləcək, zərurət yaranacağı təqdirdə uşaq anadan alınaraq dövlətin himayəsinə veriləcək. Daxili İşlər Nazirliyindən isə bildirilib ki, hazırda baba ilə azyaşlı nəvəsinin axtarışları davam etdirilir. Düşünürəm ki, qadının ruhi problemləri var. Çünki bəlkə də bu genetik bir şey olub. Çünki babanın da danışıqlarında bəzi adekvat olmayan sözlər, ifadələri eşidirik. Amma adam 40-cı il təvəllüd nə deməkdir? Artıq bunun 83 yaşı var. Bəlkə də elə qızının problemlərinə görə o uşağı götürüb çıxardıb evdən. Kirayə qaldıqları yerdə natəmizlik olduğuna görə və yəqin ki, kirayə vəsaitini ödəyə bilmədiklərinə görə evdən çıxarılıblar. Mən sizi düşünürəm ki, sadəcə baba uşağı qorumaq üçün, acından ölməmək üçün elə gəlib o parkda oturub.